Sumqayıtda tullantıları hədiyyələrə dəyiş festivalı keçirilib. Festival çərçivəsində plastik litr tutumu olan tullantıları və işlənmiş bateriyaları təhvil verənlər əvəzində müxtəlif hədiyyələr əldə ediblər. Mən bura butulka verdim, onlar mənə termos verdilər, təşəkkür edirlər. Tullantıları hədiyyələrə dəyiş. Sumqayıtda keçirilən qeyri-adi festival məhz belə adlanırdı. Rəngarəng görüntülərə səhnə olan festivala böyük maraq var idi. Eko çantalar, ekoloji mövzuda kitablar, bədii kitablar, müxtəlif məktəblə vazimatları. Bütün bunlar təhvil verilən tullantıların əvəzinə hədiyyə kimi təqdim olunurdu. Festivala qoşuldum. Mən plastik qabları gətirdim. Burada mənə fincan verdilər. Təşəkkür edirəm, çox sağ olun. Yaxşı ki, belə bir festival var. Mən bu proqrama çoxlu butulka gətirdim və mənə bir çaşqa və bir bloknot verdilər. Mən ona görə də bu proqrama təşəkkürlərimi bildirirəm. Yaşıl Dünya naminə həmrəli ili çərçivəsində keçirilən festivalın əsas məqsədi tullantıların təkrar emalına diqqət çəkmək, ictimaiyyəti polietilen paketlərin zərərləri və alternativləri haqqında məlumatlandırmaqdır. Biz özümüz çox yaxşı bilirik ki, plastik tullantılar ətraf mühitə çürümür və yüz illərlə qalaraq bioloji müxtəlifliyə zərər vurur, torpaq su qatına zərər vurur. Eyni zamanda polietilen torbalar nə qədər daşınması rahat olsa da və bu da demək olar ki, polietilen torbaların çoxu təkrar emala yararsızdır. Festivalda hər yaşdan iştirakçıya rast gəlmək mümkün idi. Həm təmizlikdir, həm də ki, müəyyən hədiyyələr uşaqları sevindiririk, nəvələri sevindiririk. Saat batareykalar verdim, akradio telefonlar üçün akkumulyatorlar verdim, pultlara batareykalar verdim, onun əvəzinə hədiyyələr verdim. Beynəlxalq polietilen paketdən imtina günü ilə əlaqədar Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkil etdiyi festivalın sonunda eko könüllülər kətan üzərində tullantıların düzgün idarə olunmasını əks etdirən müxtəlif şəkillər çəkdilər. Şəfiqə Hüseynova, Elvin Qəhrəmanov, Əntiqə Fərəcova, ASTV Xəbər.